Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Rusiyada yaşayan azərbaycanlı biznesmen Şəmməd Əsgərovun oğlu və qızı qətlə yetirilib. 17 yaşlı Əsgərov Naib Şəmməd oğlu və 14 yaşlı Əsgərova Aidə Şəmməd qızının meyitləri Samara vilayətinin Çapayevski şəhəri yaxınlığında tapılıb. Qardaş və bacının meyitləri şəhər kənarında kimsəsiz yerdə tapılıb. Meyitlərin üzərində fiziki zorakılıq əlaməti olmasa da, hüquq mühafizə orqanları onların öldürüldüyünü ehtimal edir. Videonu bəyənib kanala abunə olaraq bizə dəstək ola bilərsiniz. Bizi izlədiyiniz üçün təşəkkür edirik.